səfər Mehdiyevin fəaliyyəti tək məni yox. Adi bir vətəndaş, yəni bir səyahətə gedən, gələndə özünlə suvenir belə gətirən adamlara dam tutmuş da iri iş adamlarına, orta sahibkarlara qədər hamı narazıdır bu adamdan, bu adamın yaratdığı sistemdən. Adam telefondan gəlir, Rüfət bəy, üstündə telefon gəlir, bax, ən primitivi deyirəm. Gömrük işçilər deyir ki, aç baxım WhatsApp-ında sən yazışmısan, yazışmamısan. Aç baxım görüm sənin fotogaleriyanda şəkil var ya yox, bax, sənə nə? Sən nə hüquqla cəmaatın telefonuna girirsən? Yəni deyir ki, sən mənə sübut elə ki, bu telefonu sən, qardaş, sən onu elə eləməksənsə, qanuna sal ki, telefonda 5 dənə öz şəkli olmayan adamı biz satış məqsədi üçün gətiririk. Məsəl üçün deyirəm, primitiv an. Və yaxud da iş adamları, nə qədər oldu ki, adam 15 min rüsum ödəməlidir, deyir ki, get yüksək göstər, nə bilim, invoice-u, gətir burada 70 min ödə. Sonra biz bunu haya küyə salandan sonra təzdən 15 min alır. Yəni, ümumiyyətlə, Gömrük Komitəsi ləğv olunmalıdır. Gömrük Komitəsi Vergilər Nazirliyinin tərkibində bir komitəyə çevrilməlidir və insanları bu qədər incitməməlidir. Biz hələ, baxın, insanların şəxsi istifadə üçün gətirdikləri məhsulun 1000 dollardan 300 dollara vətəndaşlar üçün endirilməsi məsələsini gündəmə gətirməli. Azərbaycan bugün heç nə istehsal eləmir. Rüfət bəy, öz üstünüzə baxın, öz qarşınıza, sağınıza, solunuza baxın, bax, oturduğunuz otağa baxın və mənə deyin görüm, orada Azərbaycan istehsalı olan nə var? Heç nə yoxdur, qardaş, biz heç nə istehsal eləmirik. Biz olsa, bir üzüm istehsal. Olsa alarıq, təbii, olsa alarıq. Ha, yəni, aysın, biz kitab istehsal var, eləmiriksə, bu, ona da ki, bilirsiniz də, o kitaba da, o kağızın gətirilməsinə, kitaba da vergi tədbiq olunur. Yəni, bu məsələlərdə bilirsiniz, sən gömrük daxili bazarı qorumaq üçün də həm də. Yəni, bu qədər gömrüklə, bu qədər rüsumla xalqın belini qırırsan da, insanlar gedir 4 minə maşın alır, 5 min gömrük rüsumu ödür. Bu nə ədalətdir, bu nə haqqdır ədalətdir. Doğru. Yəni, doğru. Bu məsələ, görsün Rüfət bəy, yəni bizim avtomobil, sonra da utanmaz-utanmaz çıxıb deyirlər ki, Azərbaycanın avtomobil parkı köhnəlib, biz qadağa qoymaq istəyirik ki, 5 ildən artıq köhnə maşınları gətirmək qadağa. A, qardaş, cəmaatı sən eləmsən də, cəmaatın sən bu gömrüyü məqbul qiymət eləsən, gedərlər təzə modellər gətirərlər.